Ve sonra rahimahullah buyurur ki ve manaha manası ise la ma'budu bi hakkin illallahu vahdehu. La ilahe illallah'ın manası odur ki Allah'tan başka ibadete hakkı olan mabud yoktur. La ilahe Allah'tan başka bütün ibadet olunanların inkarıdır. La ilahe Allah'tan başka bütün ibadet olunanların inkarıdır. İllallah isə Allah'tan başka isə ibadəti tək Allah'a ispat etməkdir. Onun ibadətdə heç bir şəriki yoxdur, necə ki mülkündə şəriki olmadığı kimi. Və buyurur ki, bu kəlmənin təfsiri hansı ki bunu izah edir. Allah Əzzə və Cəllənin sözüdür. Allah Teala buyurur ki, وَاِذْ قَالَ اِبْرَاهِيمُ لِأَبِيهِ وَقَوْمِهِ İnneni bera'un mimma ta'budun illellezî fatarani fe innehu seyehdin ve ce'alaha kelimeten bâqiyeten fî akibihi leallehum yercûn. Allah Teala buyurur ki, vaxtıyla hatırla ki, İbrahim atasına ve kavmine belə demişti. Mən sizin ibadet ettiklerinizden uzağam, yalnız məni yaradandan başqa, şübhəsiz ki, o məni doğru yola yönəldəcəkdir. İbrahim'in bu sözü, yəni la ilahe illallah kəlməsi özündən sonraki nəslinə miras qoydu ki, bəlkə onlar qaydalar. Və eləcə də Allah Azze ve Celle buyurur ki, Qul ya əhləl kitabı ta'aləu ilə kəlmətin səvəin beynənə və beynəkum əllə nə'buda illallah və lə nüşrikə bihi şey və lə yəttəqidə ba'duna ba'dan ərbəbə min dunilləh fə in təvəlləv fə qul işhədu bi əndə muslimun. Əl-İmran suresinin 64. ayəsi. Allah Teala buyurur ki, de, ey kitab əhli, sizinlə bizim aramızda eyni olan bir sözə gəlin, Allahdan başqasına ibadət etməyək, ona heç bir şeyi şərik qoşmayaq və Allahı qoyub bir-birimizi özümüzə Rəbb qəbul etməyək. Əgər yenə də onlar üz döndərlərsə, belə deyin, şahid olun ki, biz müsəlmanlarıq.